Qadınlardan ibarət Azərbaycan milli seleksi FIFA reytinqində irəliləyib. Avqust ayındakı cədvəldə 1321 xalla dünyanın 76-cısı olan yığmamız hesabat dövründə Polşa və Çexiyanın hərəsindən 3 cavabsız gol buraxıb. Bu məğlubiyyətlər komandamızın 2 xal itirməsi ilə nəticələnib. Yığmanın aktivində artıq 1319 xal var. Məğlubiyyətlər və xal itkisi fonunda milli reytinqdə 72-ci sıraya yüksəlib. Bunun səbəbi daha reytinqli yığmaların cədvəldən kənarlaşdırılması ilə bağlıdır. Məsələ ondadır ki, FIFA aktiv olm komandaları cədvəldən xarici edir. Bu hər hansı bir yığmanın 18 ay ərzində heç bir maça çıxmadığı halda baş verir. Bu gün açıqlanan reytinqdə 18 yığma yer almayıb. Bunlar avqustda siyahıda olan, lakin son 18 aydakı susqunluğuna görə kənarlaştırılan komandalardı. Onlardan beşi Azərbaycan millisindən öndə idi. Bunlar Koreya Xalq Demokratik Respublikası, İordaniya, Peru, İran və Ekvatorial Qvineyə millərlərdi. Əvəzində 4 ay öncə aktiv hesab edilməyən Ekvador Qeriyev və millimizdən bilənlərə qayıdıb. Bütün bunlar da Azərbaycan millətinin irəlləyişinə səbəb olub.